aparıcı baltanın necə iti olduğunu sübut eləmək üçün xiyarları doğrayır. Bəs balta pilləkən nədir? Məlum məsələdir ki, baltadan pilləkəndir. Bu gördüyünüz şəxs, Jean-Yves Milo, bu pilləkənin üzəri ilə o biri tərəfə keçəcək. Bəli, özü də bunu gözü bağlı eləyəcək. 3, 2, 1, başla. Pilləkənlərə çıxmağa başladı. Bu pilləkən 20 pillədən ibarətdir və hər pilləni 4 iti balta ucu təşkil eləyir. John balta pilləkənin üzərində dözə biləcəyi qədər yuxarı aşağı hərəkət eləyəcək. Yəqin, cənnətə gedən pilləkən mahnısını eşitmişsiniz. Amma bu daha çox bədbəxt hadisəyə doğru gedən pilləkəndir. Sənə bol-bol uğurlar, Janif. Elə bil, azca ayağını incitdi. Ümid edirik ki, bədbəxt bir hadisə olmaz. Yavaş-yavaş və özündən əmin şəkildə, bircə səhv hərəkət fəlakətlə nəticələnə bilər. O pilləkənlərlə geriyə gedir. Hələ dördü var, bu inanılmazdır. Yəqin deməyə ehtiyac yoxdur ki, həm də inanılmaz ağrılıdır. Yenidən başladığı yerə qayıdır. Studiyadakılar bacardıqca sakitliyi qoruyurlar. Çünki diqqəti azca yayınsa fəlakətlə nəticələnə bilər. Bağışlayın, indi 52-ci addımını atır. John'un ağrıya dözümlülüyü olduqca möhkəmdir. Baxın, görün necə gedir. Bir ayaq iki balta ucu üzərində durur. Bədənin bütün ağırlığı və təzyiqini əvvəlcə bir ayağına cəmləyir, sonra isə o birinə. İndi 62 addım oldu. Ayaqlarının necə gərginləşdiyini görmək olur. İnanılmazdır. Onu da qeyd edeyim ki, pilləkənlərlə geri qayıdanda üzü arxaya qayıtmalıdır, çünki üzünü çevirməyə imkanı yoxdur. 68-ci addımını atdı. John, ayaqqabı geyinsəydin, sənin üçün daha asan olardı. Üstəlik, ayağının altı qıdıqlanmır. Bu yaxşıdır. İndi 72 oldu. Əladır. Gedir. 74 oldu. O gülümsəyir. Ayağının altında bir damla da qan yoxdur. Təbriklər, Jean-Yves Small. Yeni Guinness dünya rekorduna sahib oldun. 76 addım ataraq iti balta pilləkənlər üzərindən keçə bildin. Henry Charlet bugün həm iş başında, həm də skuterdədir. İndi o yuxarı tullanacaq və rekord qazanmaq üçün bu skuter üzərində nə qədər uzaq...